Salam hörmətli izləyicilər, hörmətli sahibkarlar. Bizim bugünkü mövzumuz nağdlaşmaya görə ödənilən sadələşmiş vergi haqqında olacaqdır. Bildiyimiz kimi vergi məcəlləsinə əsasən fiziki və hüquqi şəxslər, fərdi sahibkarlar əgər öz bank hesablarından pul vəsaitini nağdlaşdırarsa, yəni onu nağd olaraq əldə edərsə, o zaman 1% miqdarında sadələşmiş vergi ödəməlidirlər. Qeyd edək ki, bu vergi artıq 2 ildir ki, deməli sahibkarlar tərəfindən ödənilməkdədir. Qısaca olaraq məlumat verək ki, məsələn biz tutaq ki, ay ərzində, rüb ərzində müəyyən gəlirlər əldə edirik. Ümumiyyətlə, nağdsız hesablaşmalar haqqında qanuna görə bildiyimiz kimi hər hansı fərdi şəxs deməli, mikro sahibkarlıq subyektləri, sadələşmiş vergi ödəyiciləri ay ərzində nağd olan xərclərinin məbləği 15 min manatı aşmamalıdır. Ədəbi ödəyicilərində isə bu məbləğ 30 min manat həddindədir. Və biz artıq yəqin ki, sahibkarlar bunu şahid edirlər ki, bank hesabından ay ərzində nağdlaşmaq istədiyimiz vəsait 15 mini keçərsə, bank buna icazə vermir. Bunun da səbəbi bayaq dediyimiz məhz nağdsız hesablaşmalar haqqında qanuna əsasən müəyyən edilmişdir. Burada slaytda sizin üçün bir nümunə misal vermişik. Misal üçün tutaq ki, Musayev Tahir adlı bir fərdi sahibkar xidmət haqqı olaraq bank hesabına daxil olan 15 min manat pul vəsaitini nağdlaşdırmaq istəyir. Və təbii ki, xidmət haqqından bildiyimiz kimi sadələşmiş vergi tutulacaqdır ayrıca. Misal üçün burada slaytda göstərmişik. Xidmət haqqına görə sadələşmiş vergi 15 min manatı 2% vururuq. Bu edir 300 manat. Nağdlaşmaya görə sadələşmiş vergi isə əgər biz həmin məbləği çıxartmaq istəsək, yəni 14.700 manatı çıxartmaq istəsək, o zaman 14.700 manatı 1% vurmaqla biz onu 147 manat miqdarında nağdlaşmaya görə biz sadələşmiş vergi ödəyəcəyik. Amma burada bir nüansı qeyd edək ki, bu sadələşmiş vergi müəssisənin xərcinə daxil olacaqdır. Yəni, əgər şəxs mənfəət vergisi ödəyicisidirsə və yaxud da ki, sadələşmiş vergi ödəyicisidirsə, biz bunu xərc kimi bank xərci ilə bir yerdə xərcə daxil edə bilərik. Bundan başqa bildiyimiz kimi, hər bankın müəyyən bir komissiyası vardır. Bu artıq banklara görə dəyişir. Bəzən bank müəyyən bir həddə qədər sabit bir komissiya tutur və yaxud da ki, çıxan vəsaitə görə müəyyən bir faiz tətbiq edir. Burada nümunə olaraq tutaq ki, bank komissiyası çıxan məbləğin 0,5% miqdarındadırsa, o zaman biz 15 mindən 300 manat sadələşmiş vergini və 147 manat nağdlaşmaya görə olan vergini çıxmaqla qalan məbləği, çıxartmaq istədiyimiz məbləği 0,5% vuracaq. Bu da gördüyünüz kimi 72 manat 76 qəpik edir və ələ çatan məbləğ sonda 14.480 manat 24 qəpik olacaqdır. Beləliklə, hörmətli sahibkarlar, biz artıq nağdlaşmaya görə olan sadələşmiş vergi haqqında da danışdıq və sahibkarlar yaxşı olardı ki, müəyyən bir xidmət göstərdiyi zaman əldə etdiyi gəlirləri onun ələ satan hissəsini hesablayan zaman məhz bu hesablamanı nəzərdə saxlasınlar ki, sonra hesablama onları çaşdırmasın. Bugünkü mövzumuz bu qədər. Sağ olun, növbəti mövzularda görüşənədək.